Panelin ikisine təyin olunmuş icra hakimiyyəti əməkdaşlarının iclasında xidmət rəhbərləri və kənd müvəkkilləri öz sahələrində olan problemlərdən və layihələrdən söz açdılar. Müzakirə edilən məsələlərdən biri də kanalizasiya problemləri idi. İnfrastruktura xidmətinin rəhbəri Marneuli şəhərində kanalizasiya sistemi üzrə tender elan edildiğini bildirdi. Kanalizasiya üzrə tender elan olunub. 4 binanın kanalizasiya sistemi təmir olunmalıdır. Bunlar Rustaveli 23, Çoloğaşvili küçəsində bir bina və Rustaveli 81 adı. 4-cü isə 26 May küçəsində yerləşən uşaq bağçasıdır. Yaxında bələdiyyə iclası keçiriləcək. Bizim tez-tez kanalizasiya problemlərimiz yaranır. Yəqin büdcədən təxirə salınmaz işlər üçün məbləğ ayrılar ki, biz də onu lazımi işlərə istifadə edərik. Tibbi Müdafiə Mərkəzinin direktor müavininin sözlərinə görə arterial plaftomiya xəstəliyini aşkarlamaq məqsədi ilə hər bir tibb müəssisəsində sakinlərin qan təzyiqi ölçülür. Bütün ərazisində bu aksiyanı keçiririk. Deməli, ambulatoriyalarda, kənd ambulatoriyaları, rayon mərkəzində olan ambulatoriyalar və yaxud tibbi müəssisələrin hamısına xəbərdarlıq olunub. Kimlər istəyir, orada pulsuz, heç bir təmənnasız olaraq arterial davranışını ölçdürə bilər. Bunun məqsəd odur ki, bütün dünya üzrə bu xəstəlik çox geniş yayılmışdır. Ona görə bu xəstəliyin fəsadları infarkta gətirir, insulta gətirir. Bundan ölüm halları çoxaldığına görə Dünya Səhiyyə Təşkilatı bu təşəbbüsü irəli sürür. Mədəniyyət sahəsində isə rəqqasların uğurları var. Bu haqda tədbirdə mədəniyyət xidmətinin rəhbəri Leri Mumladze danışdı. Martın 31-də bizim Enquri rəqs ansamblı Tiflisdə festivalda iştirak edərək uğur qazandı. Onların çıxışı mənim də çox xoşuma gəldi. Bazar günü də eyni ansambl Rustaviya festivala gedir. Ümid edirəm, yenə də layiqincə çıxış edəcəklər. Gürcüstanın Soçi Olimpiadasında necə iştirak edəcəyi haqda Xarici İşlər Nazirliyindən bildirirlər ki, hələ buna qərar verilməyib. David Zalqaliyani qeyd edir ki, Gürcüstan Olimpiadaya baykot etməyəcək. Gürcüstan Olimpiya Komitəsindən isə bildirirlər ki, Soçi Olimpiadasında iştirak məsələsi mayın 2-sində planlaşdırılan iclasda həll olunacaq. Niderland Şahlığının Xarici İşlər Naziri Gürcüstanla Avropa İttifaqı arasında assosiasiya olmaq mövzusu haqda baş tutan danışıqların son raundunu müsbət qiymətləndirib. Bu haqda Xarici İşlər Nazirinin müavini mətbuat konferansında bildirib. David Zalqaliyaninin məlumatına görə qeyd olunan məlumatla bağlı nazir Gürcü həmkarları ilə söhbətləşdi. Hollandiyaya rəsmi səfəri zamanı Maya Pançigidze Niderland Şahlığının deputatları ilə görüşdü. Nazir Leyten Universitetinin Gürcü katedrasında çıxış edib. Niderland Şahlığına Maya Pançigidze martın 24-ü və 26-sı tarixlərində getmişdi.